Az vəzlərimiz Xırdalan şəhərinin girəcəyində, Xırdalan dairəsinə yaxın bir yerdə, yəni şəhərə çox yaxın bir yerdə yeni bir 2 mərtəbəli evimiz çıxıb satışa. Ev 2 mərtəbə 4 otaqdan ibarətdir. Mən sizə evin həyət sahəsini göstərəcəm. Ev yerdən kürsülü tikilib, qarşısında həyətidir. Baxın. Bu isə evin dəhlizidir. Birinci mərtəbənin dəhlizidir. Burada zal yerləşir. Geniş zalı var. Burada mətbəx yerləşir. Və birinci mərtəbənin son qovşağı tam təmirli, kafeli mətbəxa vurulub. Pləkanın altında depo kimi bir yerdir. Qalxırıq ikinci mərtəbəyə. Ev ümumi 4 otaq, 2 sanqovşaq, 1 mətbəxdən ibarətdir. Bura ikinci mərtəbənin dəhlizidir. Və yuxarıda 3 yataq otağı yerləşir. Ev qoşadaşdan tikilib. Qupçalıdır. Bütün kommunal xətlər var. Qarşısında balkonu var. Balkon öz həyətinə baxır. Burada da bir yataq otağıdır. Otaqların girişi hamısı dəhlizə açılır, girişlər ayrı-ayrıdır. Və burada da ikinci mərtəbənin son qovşağı. Kombi sistemi çəkilib evdə. Tam hazır vəziyyətdə yaşayışa yararlıdır. Evin qiymətini qeyd edəcəm. Bu evin qiyməti 65 min manatdır. Kredit yolu ilə satılmır, yalnız nəqdi pula satılır. Mərkəzə yaxın, şəhərin girəcəyinə yaxın, metroya yaxın bir yerdə yerləşir. Xatırladım ki, ev qoşadaşdan tikilib, qupçalıdır. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.